Amnesty International təşkilatı iyulun 4-də Azərbaycanla bağlı bəyanat yayıb. Bəyanatda deyilir ki, bu ilin noyabr ayında Bakıda keçiriləcək COP29 iqlim samitinin təşkilatçısı olan BMT Azərbaycanla ev sahibi olan sazişinə insan hüquqlarının təminat məsələsini əlavə etməlidir. Bəyanatda bildirilir ki, Azərbaycan hökuməti ilə sazişin COP29-da insan haqları və vətəndaş cəmiyyəti fəallığının qorunması baxımından qüsurlu olacaq və samit öncəsi ictimaiyyətə açıqlanmayacağından narahatdırlar. Amnesty International-ın iqlim siyasəti üzrə müşaviri Ian Harrison bildirir ki, BMT ilə Azərbaycan arasında HCI həm tədbirin keçirildiyi məkanda, həm də xaricdə bütün insan haqlarının qorunmasını və saygı göstərilməsini təmin etməlidir. Bura ifadə və sərbəst toplaşma azadlıqları daxildir. Bu, xüsusilə vacibdir, çünki Azərbaycan hakimiyyəti tənqidə ardıcıl divan tutur, bu yaxınlarda təzyiqləri gücləndirib jurnalistləri, insan haqları müdafiəçiləri və ictimai fəalları, o cümlədən Anar Məmmədlini saxlayıb. Həm onun, həm də hakimiyyətin ədalətsiz saxladığı digərlərinin azadlığa buraxılmasına çağırırıq deyə bəyanatda qeyd edilib. Təşkilat bildirib ki, Azərbaycanda hüquqların kobud şəkildə pozulmasını qeydə alıblar. Bu, məsələnin bu ilki COP summit iştirakçılarının təhlükəsizliyi sarıdan narahatlıq yaradır. Təşkilatın bəyanatına Azərbaycan hökuməti hələ ki cavab verməyib. Qeyd edək ki, COP29 noyabrın 11-dən 22-sinə kimi Bakıda keçiriləcək.